5-6 ay 21-ci il. Bugünəm inşi ki, Kəlbəzər kötü. Bu da Kəlbəzərə, bax belə mal heyvan gəlir. Mən yenə həmişə kimi, Abbasov və sahib İlyasov, sizləri salamlayıram. Nədirxanlı kəndindən. Nədirxanlıya gəlir, kötümüz qardaş, buyurun. 27 il sonra Kəlbəcərə yenidən köç başlayıb. Fermerlər mal qaralarını Kəlbəcər yaylasına çıxarıb. Həmin görüntüləri təqdim edirik. Hə, demək. Bura güzgü. Biz dediyimiz güzgü. Tanıdığımız yerdir. Bura bütün bax gördüyünüz uyuqlarlar. Güzgü da var mı? Hə. Fermerlərin postları. Belə artıq Kəlbəcərdir, Kəlbəcər. İnşallah Kəlbəcərə gedər. Bizə təbiətin qoxusu gəlir. Min şükür, bu günə min şükür ki, bu Nədirxanlı yoldur, köçümüz gəlir. Bu mal arxasında da heyvan. Həmşəhki kimi, həmşəhki kimi qardaş. Bu günə min şükür, bu ellərimizə də xoş gəldin deyək. Hoş geldiniz, hoş geldiniz, hoş geldiniz, hoş geldiniz. Bugüne mi işin kardeş? Bugüne...